Gördüyünüz hərbçilər Laçın, Kəlbəcər və Daşkəsən istiqamətində düşmənin təxribatının qarşısını alarkən yaralanıblar. Əvvəlcə döyüş əməliyyatlarına yaxın yerlərdəki modul tipli və səyyar səhra hospitallarına təxliyə edilib, sonra hospitallara göndəriliblər. Bir hissəsi də Müdafiə Nazirliyinin Gəncədəki hərbi hospitalında müalicə olunurlar. Laçın istiqamətində gedən döyüşlərdə qəlpə yara salmışam. Şükür, səhhətimdə elə ciddi bir problem yoxdur. Həkimlərimiz və tibb bacılarımızın sayəsində tezliklə öz səhhətimizə qovuşacağıq. Bu ikinci dəfədir mən yaralanmağım. Birinci dəfə Qubadlı istiqamətində 44 günlük müharibədə güllə yarası almışdım. Şükür ki, öz xidmətimə qayıda bilmişəm. Sentyabr ayının 12-sindən 13-sünə keçən gecə düşmən Daşkəsən istiqamətində təxribat törətməyə cəhd göstərdi. Və bu təxribatın qarşısı müvəffəqiyyətlə layiqincə yəni alındı. Həmin təxribat nəticəsində dizimdən qəlpə yarası aldım və səhər saatlarında Gəncədəki hospitala yerləşdirildim, təxliyə olundum. Burada səhhətim yaxşıdır, hər şey qaydasındadır. Yaralıların bəziləri ilkin tibbi yardımdan sonra ordu sıralarına qayıdıblar. Qalanları isə hospitalda yüksək ixtisaslı tibbi xidmət alır və reabilitasiya keçirlər. Peşəkar tibb heyəti onların tezliklə sağalmaları üçün əllərindən gələn hər şeyi edirlər. Hal-hazırda xəstəmizin ümumi vəziyyəti kafidir. Diqqət tələb edən ağır xəstəmiz yoxdur. Mənəvi psixoloji vəziyyətləri yüksək səviyyədədir. İnşallah yaxın gələcəkdə müalicələrini bitirib xidmət yerlərinə yollanacaqlar. Müalicə olan hərbçilər yaralanmalarına baxmayaraq düşmən təxribatının qarşısını aldıqlarına görə qürurludular. Tezliklə sağalıb xidmətlərini davam etdirmək istəyirlər. Müalicəmi davam etdirirəm və sağalıram. Bundan sonra xidmətimi davam etmək üçün Kəlbəcərə yenidən dönəcəm. Dövlət sərhədində Ermənistan Silahlı Qüvvələrinin törətdiyi təxribatın qarşısını alan zaman yaralanan vətən oğulları artıq bir qismi öz sağlamlıqlarını tam bərpa etdikdən sonra yenə də vətənin hüdudlarını qorumağa artıq tələsirlər. Qarabağ Azərbaycandır. Xalik Qurbanlı, Fuad Quliyev, Səkinə Hacıyeva, ATV xəbər.